forumla bir yarışı daha 3 il, yəni 2023-cü ilə dək Azərbaycanda keçiriləcək. Bununla bağlı bugün Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov və Formula 1 şirkətlər qrupunun baş icraçı direktoru Chase Carey sazic imzalayıblar. Qeyd edək ki, Formula 1 üzrə dünya çempionatı hər il keçirilir və Grand Prix statusu daşıyan ayrı-ayrı mərhələlərdən ibarət olur. Bu il Bakıda artıq 4-cü dəfə keçiriləcək Formula 1 yarışması aprelin 26-sında start veriləcək.